Ədəb bir söz nədir? Ədəb yəni fitrətə qayıtmaq. Ədəb yəni özünə qayıtmaq. İnsan fitrətinə qayıtmasa, zəmanə imamını tanıya bilməz. Mümkün deyil. Cəmiyyət fitrətə qayıtmasa, o cəmiyyət zəmanə imamına tərəf gedə bilməyəcək. İstəyirik insanlar imam zamana tərəf getsinlər, əvvəl insanları özlərinə qaytarmaq lazımdır. Fitrətlərinə qaytarmaq lazımdır ki, sən fitrət olaraq bu deyilsən, özünə uyğun yaşa. Sənin fitrətin bu deyil. İnsan fitrətinə qayıtmasa imam tanımaq nicat vermir insana. Niyə bilirsiniz? Çünki tanıyırsan, amma təslim ola bilmirsən. İnsan fitrətinə qayıtmasa tanıyacaq, təslim ola bilməyəcək. İnsanı fitrətindən uzaqlaşdırsa iblis, o insan hər şey eləyər. Bugün axirə zamanda ki, baxıb heyrətə gəlir ki, insanlıq hara gəlib çıxıb ilahi. Çox da heyrətə gələsi bir şey yoxdur. Fitrətindən uzaq düşən insan hər şey eləyər.